Hər vaxtınız xeyir olsun, əziz Kanal 13 izləyiciləri. Kanal 13 efirində Açıq Söz proqramının növbəti buraxılışında yenə qarşınızdayıq. Əziz izləyicilər, bugün də bazar efirində sizinlə ötən həftə ölkədə baş vermiş durumlara qiymət verəcək və həmin durumlar haqqında bir mütəxəssis rəyini, bir siyasi və ictimai simanın fikrini sizə təqdim edəcəyik. Ölkədə nə baş verir? Qarabağ da bizi hansı təhlükələr gözləyir? Çünki Qarabağ ətrafında baş verən olaylar, Rusiyanın mütəmadi olaraq Qarabağa öz rəsmlərini göndərməsi bunu göstərir ki, Qarabağ bizdən addım-addım yenə də uzaqlaşdırmağa doğru cəhd olunur. Digər tərəfdən ölkədə çox ciddi siyasi məhbus məsələsi hələ də qalmaqdadır. Niyə hakimiyyət siyasi məhbuslarla bağlı bu problemi həll etmək istəmir? Bax, bunun da necə deyirlər, mahiyyətinə varmalıyıq. Bunu da araşdıracağıq bugünkü verilişimizdə. Və şübhəsiz ki, ötən həftə baş verən ən xoşa gəlməz olaylar haqqında da bir fikrimiz olacaq bugünkü verilişimizdə. Nələr baş verir? Nəyə görə siyasi oponentlərə qarşı bu şəkildə iyrənc metodlardan istifadə edilir? Hər halda ötən həftə baş verən olaylar haqqında tam olmasa da bugün müəyyən mənada biz dəyərləndirmə aparacağıq. Əziz izləyicilər, nəzərinizi çatdırıram ki, verilişimiz Kanal 13 efirindən və Facebook səhifəmizdən sizə təqdim olunur. Lütfən bəyənin, lütfən paylaşın ki, daha geniş auditoriya və fikirlərimiz çata bilsin. Bu iki verilişimizin qonağı Azərbaycan Demokratiya və Rifah Hərəkatının Qarabağ Komissiyasının sədri, Qarabağ Komitəsi İdarə Heyətinin üzvü, tanınmış hüquq müdafiəçisi Əlövsət Sadıqlıdır. Əlövsət bəy, xoş gördük sizi. Xoş gördük, Mühendim. Təşəkkürlər ki, gəldiniz. Uzun müddət efirimizdə görə bilmirdik. Keçmiş olsun, biraz da sağlıqla bağlı. Və biz özümüz də bu COVID-lə bağlı bir müddət çalışa bilmədik. Hər halda qaldığımız yerdən hər zaman da davam etməliyik. Əlövsət bəy, çox təşəkkürlər. Mən istəyərdim elə ilk öncə Qarabağdan başlayaq. Bu Qarabağ məsələsi bizim sanki o 44 günlük savaşda əldə etdiyimiz zəfərləri bir qursağımızda qoydular. Bir tərəfdən 10 noyabr sazişi, digər tərəfdən bu Rus rəsmilərinin mütəmadi gəlişləri, o biri tərəfdən Ermənistandan Qarabağa gəncləri, deməli, erməni gənclərini gətirib axını və eyni zamanda onları yeni müharibəyə hazırlanması sanki məntəqədə yeni bir müharibə alovunun yaranmasında maraqlı olan tərəflər görünür ortada. Amma bizim üçün önəmli oldu ki, Azərbaycan hakimiyyəti bu məsələlər müqabilində hansı mövqe sərgiləyir? Biz Rusiyanın bu özbaşınalığı, Rusiyanın bu dərəbəliyi müqabilində hansı mövqe sərgiləyir? Mən istəyərdim bu Qarabağ ətrafındakı təhlükələr və mövcud hakimiyyətin ona münasibəti kontekstində söhbətimizi başlayaq. Əlbəttə, ölkədə problem bir deyil, iki deyil. Biz sizinlə söhbətimizin davamında bu haqda danışacaq. Buyurun, Əlövsət bəy. Əlövsət bəy, təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. Qısa deyirəm ki, maraqlı yayın olacaq. Qarabağ məsələsi ilə əlaqədar, problem ilə əlaqədar. Birinci, ondan başlamaq istəyirəm ki, İlham Əliyevin, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin semasında Qarabağ probleminin həllini yarımçıq qalması kökündən səhvdir və tövbəkdə Azərbaycanda bu problem həll olunmalı idi və bütün o müharibələrin, toqquşmaların, münaqişələrin nəticəsində olduğu kimi burada da sülh müqaviləsi imzalanmalı idi və tərəflər öz sülh müqaviləsinə uyğun olaraq öhdəliklərini yerinə yetirməli. Təəssüf ki, bu baş vermədi və qalib ordumuzun şəhidlər verməsi bahasına özə çox sayda şərtlər verməsi bahasına əldə etdiyimiz nailiyyətlər demək olar ki, Azərbaycanın maraqlarına uyğun olmayaraq tövbədə Rusiya təhdid 10 noyabr razılaşması ilə bəyanatı. Mən hesab edirəm ki, bu bəyanat kökündən səhvdir və Azərbaycanın maraqlarına xidmət etmir. Əvvəldən də görünürdü. Mən əvvəl də neçə çıxışlarımda bu barədə danışmışam və bunu açıq şəkildə
Azərbaycan xalqının, Azərbaycan dövlətinin dövlətçiliyinin, Azərbaycanın maraqlarına xidmət etmədiyini demişəm və hətta bunu xəyanət adlandırmışam. Mən indi də o fikirdəyəm, o fikrimin də üstündə dururam. Hesab edirəm ki, 10 noyabr 2020-ci il sazişi, daha doğrusu saziş deyildi, bu bəyanat adlandırıldı. Amma bütün o sazişin, müqavilənin demək olar ki, bütün xüsusiyyətləri burada özünü göstərir. Yəni, əgər biz hər hansı bir sülh müqaviləsi bağlasaydık belə, orada nələr olacaqdırsa, hesab edirəm ki, o hüquqi qüvvəyə malik, deməli biz ölkələrə götürmüşük üzərimizə və bir bəyanatla ordusunu Rus bazasına Azərbaycana gətirmişik. Qarabağda yerləşdirilməsinə şərait yaratmışıq və bütün bunlar hamısı Cənab İlham Əliyevin fəaliyyəti dırnaq arasında. Mən hesab edirəm ki, indi İlham Əliyevin fəaliyyəti nəticəsində Azərbaycan elə bir çıxılmaza düşüb ki, elə bir quyuya düşmüşük ki, indi çalışırıq ki, bu quyudan çıxaq. Azərbaycan Respublikasının prezidentinin timsalında çox böyük bir təliyə düşmüşük biz. Fəaliyyəti nəticəsində çox böyük bir təliyə düşmüşük. Əlbəttə, nə etmək olardı həmən dönəmdə? Mən istəyərdim qısa bu haqda da fikrinizi bildirəsiniz. Bax, müxtəlif siyasi deməli, simaların bununla bağlı araşdırmaları, dəyərləndirmələri var. Amma bir ortada bir fakt var. Mən istəyirəm bu məsələdən bir obyektivcəsinə bunu bir araşdıraq sizinlə. Amma çox qısa, yəni tezis şəklində fikrimizi bildirək. Bax, həmin dönəmdə indi bizim faktiki olaraq bəzi rayonlarımız işğaldan azad olunub. 27 il o rayonlar işğaldı idi. Amma bugün heç olmasa gedirik, orada Azərbaycan bayrağını görürük. Amma köçkünlər, məcburi köçkünlərin qayıtması ilə bağlı problemlər var və təbii ki, davam edəcək. Hətta mənim düşüncəmə görə bu ilk 5 il ərzində o Şuşanın kəndlərinə qayıdışla bağlı heç ruslar söhbət belə elə etmək istəmirlər. Bu məsələni qoyuram, problemi qoyuram kənara. Amma həmin dönəmdə İlham Əliyev bu addımları atıbsa, bunun antitezi olaraq hansı addımları atıb və daha yaxşı nəticələr əldə etmək olardı? Mən hesab edirəm ki, Rus ordusunu Azərbaycana buraxmamaq olar. Ən böyük səbəb Rus ordusunun Azərbaycana gətirilməsi. Və bu barədə indi ətraflı söhbət edir. Bütövlükdə Azərbaycanda erməni məsələsi həll olunmalıydı. Yəni, Xankəndidə, Ağdərədə, Əsgərəndə, bütün ərazilər Azərbaycan dövlətinin, Azərbaycan ordusunun nəzarətinə keçməliydi və orada Azərbaycanda Azərbaycanın vətəndaşlığını tanımaq istəyən bütün vətəndaşlar Azərbaycan vətəndaşları üçün yaşamalıydı, qalmalıydı və bundan sonra artıq o deyək ki, bəyanat mı, ya müqavilə mi, ya sülh müqaviləsini imzalanmalıydı və buna imkanlar var. Əgər Rus ordusu hər hansı bir sual oluna bilər, yəni ki, o sualı verə bilərsiniz. Çünki haradasa hakimiyyət tərəfi əsasən və onun yandaşları belə fikirlər və sürdürlər ki, Rus ordusu istəsəkdə də, biz istəsəkdə, istəməsəkdə Azərbaycana daxil olacaq. Olar, ola bilər. Amma o qədər də asan deyildi, bu bir. Və o zaman biz biləcəkdik ki, bütün dünya da biləcəkdi, bütün beynəlxalq aləm də biləcəkdi ki, Rus ordusu Azərbaycana hücum edib və müəyyən bir ərazini işğal edib. Amma təəssüf ki, biz bunu öz razılığımızla gətirmişik. Bu artıq beynəlxalq səviyyədə işğal kimi qiymətləndirilmir. Rus ordusunun Azərbaycana təcavüzü kimi qiymətləndirilmir. Problem buradadır. Ki, burada deməli, erməni məsələsi bir dəfəlik bu separatçılıq təhlükəsi bir dəfəlik aradan qalxa bilərdi və 10 noyabr bəyanatı ilə bu məsələnin qarşısı alındı. Bildiyimizə görə bu barədə məlumatlar var, hər birimizdə bu məlumatlara maliki, bütün ictimaiyyətdə bilir ki, artıq Xankəndinə girilmə ərəfəsindədir və həmin bəyanat imzalandı.
təxminən 2 gün, 3 gün növbət lazımdır ki, Azərbaycanda bir tövbükdə bu separatçılıq, ermənilərin separatçılıq fəaliyyətini bir dəfəlik son bulursun. Təəssüf ki, Azərbaycan hökuməti, Azərbaycan Respublikasının prezidenti heç kəsindən məsləhətləşmədir. Qanunvericiliyə uyğun olmadı, konstitusiyanın iddialarına uyğun olmadı. Deməli, Azərbaycanın müstəqilliyi haqqında konstitusiya aktının tələblərinə uyğun olmadan özü bildiyi kimi bunlara zidd olaraq Azərbaycan qanunvericiliyinə və konstitusiyasına zidd olaraq özü bildiyi kimi hərəkət elədi və Azərbaycan qanunlarını bozdu. Bu bütövlükdə Azərbaycanın mənafiələrinə xidmət eləməyən bir addımıdır və ona görə də bu təsəvvür edin ki, rəhmətli Əbülfəz Yelçibəy hakimiyyətini itirəcəyini bildiyi halda Rus ordusunun Azərbaycandan çıxarılması haqqında qərar qəbul etmişdir. Bu prosesi həyata keçirmişdir. Təsəvvür edin, indi buna hansı təzyiq olunur? İndiki Azərbaycan Respublikasının iki prezidentinə hansı təzyiq olunur? Hansı təhdidlər qarşısında qalır? Onu bilmirəm, amma ən pis halda İlham Əliyev Azərbaycan xalqının mənafiyi üçün dövlətinin müstəqilliyinin deməli bir garanti olaraq həm də ki onun qorunması istiqamətində bir addım ata bilərdi. Bu da əgər ayrı cür mümkün deyilsə istefiyə gedə bilərdi. Bundan heç nə bir əksinə Azərbaycan cəmiyyətində çox böyük bir hörmət nüfuzu qazana bilərdi və İlham Əliyev sadəcə olaraq hakimiyyətdə qalmağa üstünlük verdi və Rus ordusunun Azərbaycana gətirilməsinə həm də ki bu qələbəmizin başa çatmasına imkan vermədi. Qələbəmiz var. Ordunun qələbəsi var, xalqla bir yerdə, çox möhtəşəm bir qələbədir, amma məsələ burada ki, bu yarımçıq qələbədir. Yarımçıq qələbə, qələbənin yarımçıq olmasında səbəbi İlham Əliyevin o adımı atmasıdır. Ona görə burada heç zaman təqdir oluna bilməz, bağışlanabilməz. Əlusət bəy, sizin fikrin oponentləri də deyir ki, bizim artıq qazandığımız rayonlar var, o rayonların müqabilində Rus gəlibsə, Rusu da biz 4 il yarımdan sonra, indi onu da 4 ay keçib, 4 il 2 aydan sonra ölkəmizdən çıxara bilərik. Madam ki, biz 7 il o rayonlara həsrət edik, onlara əlimiz çatır, rayonlar artıq biz onların, necə deyirlər, yenidən qurulması ilə bağlı fikirlər irəli sürürük, planlar hazırlayırıq, proqramlar tərtib edirik, strategiyalar və s. Və Rusu da 4 il 2 aydan sonra ölkədən çıxara bilərik. Bax, sizin oponentlərin fikri də bundan ibarətdir. Baxmayaraq ki, bugün ötən həftənin ən xoşa gəlməz olaylarından biri də Rusiya Müdafiə Nazirinin müavini, o ordu generalı Dimitri Bulqakovun öz başına şəkildə Azərbaycan hakimiyyətini saymadan Qarabağa getməsi idi. Yəni, görünür ki, Ruslar aşağı-yuxarı öz imzalarına riayət etmirlər, öz o qəbul etdikləri bəndlərin üzərindən keçirlər. Bax, mən istəyərdim həm oponentlərin fikrini, həm sizin fikrinizi bir müqayisəli şəkildə sizlə təhlil eləyək. Olsun. Deyirlər, təbii ki, bu yazılanlara uyğun şəkildə danışırlar. Ya ki, məntiqli bir argument verilsin. Amma hesab edirəm ki, burada elə bir ciddi bir əsaslı argument yox. Bunun bu hüquqi əsasları da yox. Təsəvvür edin ki, bax, indi yaşarsaq görək. İnşallah, indi mən bilmirəm, görəcəm, görməyəcəm. İnşallah sizlər görəcəksiniz. Həmin 5 il tamam olandan sonra da Azərbaycan, deməli, Rus ordusunu Azərbaycan birinci növbədə ümumiyyətlə çıxarma təşəbbüsündə olur. Bu bir. İkincisi, Rusiya tərəfi elə bir şərait, elə bir o indiyə kimi o ki, nə oyunlardan çıxır, elə bir oyun çıxardacaq ki, ümumiyyətlə, o müraciəti heç qəbul edəməyəcək. Ya bir gün gecikəcək, ya vaxtında deyək ki, 6 aydan bir gün gecikirdi, artıq hüquq qüvvəsini itirib və yaxud da ki, bir saat qabaqdır, hüquq qüvvəsi yoxdur. Bu şəkildə və yaxud da digər bir formada o təklifi qəbul edəməyəcək. Yəni, bu baş verməyəcək. Əgər bu baş verəcəkdirsə, onda 33 dənə modul tipli ki, hər bir şəhərciyin Dağlıq Qarabağın sağlanması, yerləşdirilməsi, əlavə qüvvələrin gətirilməsi, hansı formada olursa olsun, deyək ki, hərbiçilərdir və yaxud da ki,
onlara xidmət edən hər hansı bir sorğulandı, təxli yox. Təxminən 10 minə yaxın qüvvə edir. Azərbaycanda Rusiyanın 10 minə yaxın qüvvəsi artıq yerləşdirilir. 33 deməli artıq 25-i təhvil verilir və o Müdafiə Nazirinin Mavinin də Rusiyanın Müdafiə Nazirinin Mavinin də oraya gəlməsi və həmin 25-ci artıq o şəhərciyin açılışında da iştirak eləməsi onu göstərir ki, Rusiya burada uzun müddətdə qalmaq fikrində. Ümumiyyətlə buradan çıxmaq fikrində deyil. Bunlar hamısı əsassız fikirlərdir. Bunların hüquqi əsasları yoxdur. Və hesab eləyirəm ki, sadəcə olaraq özünü müdafiə cəhdindən başqa bir şey deyil. Yəni belə argumentləri gətirməsi özünü müdafiə cəhdindən başqa bir şeydir. Məsələ buradadır ki, biz dərin bir quyuya salınmışıq və Azərbaycan Respublikasının prezidenti vəzifəsini icra edən İlham Əliyev tərəfindən salınmışıq. Biz Rusiya ordusunun Azərbaycanda nə işi var bu şey? Biz Azərbaycanın daxili işlərində dəfələrlə Putin də özü etiraf eləmişdi ki, Azərbaycanın daxili işidir, bir o məsələlərə qarışa bilmək. Necə olur ki, bəs birdən-birə Rusiya Azərbaycanın daxili işlərinə qarışmalı oldu? Biz daxili məsələlərimizi də, həmin daxili məsələləri özümüz həll eləyə bilirdik, bilərdik də, 1-2-3 gün, 5 gün, 1 həftə, ən çoxu 1 həftə müddət lazımdır. Bütövlükdə Xan kəndini və digər əraziləri nəzarətə götürmək üçün çox az bir zaman lazımdır və sadəcə olaraq Rusiya Cənubi Qafqazda yerini bərkitmək üçün, möhkəmləndirmək üçün bu addıma atdı və Azərbaycan hökumətini də onun hakimiyyətini hesab edirəm ki, hakimiyyəti ilə, hakimiyyətdə qalmayacağını təhdid edərək onu məcbur edir. Və sadəcə olaraq İlham Əliyev, mən düşüncəm belədir, belə düşünürəm, bu mənim mövqeyimdir ki, öz hakimiyyətinə, hakimiyyətinin sürdürülməsi üçün Azərbaycanın maraqlarını, bütövlükdə maraqlarını Rusiyaya qurban verir. Əlövsət bəy, indi nə etməliyik? Bəlkə bu haqda danışaq. Yəni, siz məsələn nə təklif edirsiniz? Həm Azərbaycan Demokratiya və Rifah Hərəkəti olaraq, həm Qarabağ Komitəsinin arzul bəyanatlarını və müraciətlərinin biz şahidi oluruq. Hələ ötən 3 ay ərzində, 4 ay ərzində, hətta 10 noyabr sazişindən sonrakı dönəmdə də arzul mövqelərinizi görmüşük. Bax, bugün artıq aprel ayının 10-unda təxminən 5 ay tamam olur o 10 noyabr sazişinin. Bax, bu indi nə etmək olar bu ötən 5 aydakı təcrübələrə, ötən 5 ayda baş verənlərə istinad edərək? Biz görürük ki, deməli, Rusiya hətta 10 noyabr anlaşmasında qeyd olunan öhdəlikləri yerinə yetirmir, tamam kənar işlərlə məşğul. O öhdəliklərdən başqa hər şeylə demək olar ki, məşğul. Azərbaycanın Dağlıq Qarabağ hissəsində özünü mütləq hakim kimi aparır. Bütün məsələləri özü bildiyi kimi, yəni o razılaşmadan kənar özü bildiyi kimi orada fəaliyyət göstərir. Məsələn, orada o ki, hərbi şəhərcilərin salınması barədə heç bir məlumat yoxdur idi, mənim burada əlimdədir, həmin o anlaşma. Elə bir məlumat yoxdur, elə bir göstəriş yoxdur. Amma bu, deməli, 33 hərbi şəhərciyin salınması, hərəsində də təxminən 300-ə qədər hərbiçinin təki Rusiya vətəndaşlarının orada məskunlaşması üçün imkanı olan şəhərciklər salınır. Bu da təxminən 10 mindən yuxarı edir. 10 mindən az eləmir, 10 mindən yuxarı edir. Amma orada o ki, bizim əlimizdə olan o anlaşmada göstərilir ki, 1960 nəfər cəmisi hərbiçilər, ona uyğun da müəyyən texnikalar. Yəni, sülh məramlara lazım olan texnikalar. Elə ilk andan göründü ki, Rusiya orada nəzərdə tutulan, yazılan o anlaşmaya əməl eləmir. Sadəcə olaraq döyüş texnikalarıdır. Məsələn, deyək ki, havadan müdafiə sistemləri gətirir. Ondan sonra döyüş texnikaları gətirir. Nə lazımdır ki, deyək ki, əgər sülh məramlı bir ordu istəyirsə, onlara o döyüş texnikaları nə lazımdır? Azərbaycana qarşı müharibə aparır. Yəni, əslində görünür ki, Azərbaycana qarşı müharibə aparmaq üçün ehtiyat tədbirləri görür. Və onların nəzarəti altında ermənilər artıq orada möhkəmlənir. Təsadüfi deyil ki, Balasanyan və yaxud da ki, Arayik Artunyan da verdiyi bəyanatlarda, hələ Balasanyan ondan da daha kəskin, daha radikal bəyanatlar verir. Bunların hamısında görünür ki, onlar çox sürətlə, Yıldırım sürətlə
fəaliyyət göstərirlər və Rus buradakı o hərbi birləşmələri də, o hərbi birləşmələri də birbaşa onlara yardım edir. Təsəvvür edin ki, bunları indi biz bu quyuya salınmışıq. Yəni ki, İlham Əliyevin təsirində, yəni bu qorxaqlığı, yəni açıq şəkildə deyirəm, yəni bu təhqir deyil. Qorxaqlığı, çəkinməsi nəticəsində biz bu quyuya salınmışıq. İndi bu quyudan çıxmanın yolunu heç olmasa araşdırmalıyıq və Azərbaycan hökuməti bu istiqamətdə fəaliyyət göstərməlidir. Və təəssüf ki, Azərbaycan hökuməti bu istiqamətdə də fəaliyyət göstərir. Ümumiyyətlə, Azərbaycan qanunvericiliyinə həm deməli, müstəqillik haqqında Azərbaycan Respublikasının qanununa görə, həm də ki, Azərbaycan Respublikasının konstitusiyasına görə, səhv eləmirəmsə 11-ci maddədir. Həmin deməli, hissədə göstərilir ki, Azərbaycanın ərazisi bütövlüyü daim qorunur, heç kəsə güzəşdə gedilə bilməz, hər hansı bir hissəsi və yaxud da sərhədinin hər hansı bir hissəsi başqa dövlətə, başqa deməli, dövlətin orqanlarına verilə bilməz, konkret şəkildə göstərilir. Və ümumiyyətlə, sərhədlərin dəyişdirilməsi bir Milli Məclisin müzakirəsi nəticəsində deməli, təyin olunmuş referendum vasitəsini olmadılar, xalqın rəyi öyrəndirdilər və birbaşa xalqın rəyinə uyğun olaraq sərhədlərin dəyişdirilməsi başlayıb. Amma məsələ burada ki, faktik olaraq bu hazırda digər məsələləri ki, qoyuram tamam kənara, hər bir şeyi qoyuram kənara. Amma məsələ burada ki, Azərbaycan Respublikasının Laçın ərazisindən, Laçınla Gorus arasında olan ərazidə sərhədimizin ən azı 5 kilometri Azərbaycan sərhəd qoşunları tərəfindən. Oradan ermənilər, ruslar, istədikləri adamları və istədikləri bütün hər şeyi gətirə də bilirlər, apara da bilirlər. Azərbaycan deməli, dövlətinin, Azərbaycan tərəfinin xəbəri yoxdur ki, oradan gələn kimdir, oradan gələn nədir, döyüş texnikasıdır, nə hərbiçidir, yoxsa sıravi vətəndaşıdır, yəni nədir, bu barədə heç bir məlumat yoxdur. Bəlkə, deyək ki, narkotik haradasa daşınması üçün ağla batan bir şey. Hər şey var. Hər şey var, Azərbaycanın heç nədən də xəbəri yox. Bəli. Birinci növbədə bütün o ki, indi orada hazırlayırlar, həm də ki, əvvəlki səhvlərə yol vermədən bütün o ki, indiyə qədər ikinci bu vətən müharibəsində ümumiyyətlə, Azərbaycanın vətən müharibəsi dövründə ermənilərin yol verdiyi səhvləri aradan qaldırmaq şərtində orada hazırlayırlar. Azərbaycana qarşı hazırlayırlar. Biz hələ bilmirik ki, doğrudan da bizim azad elədiyimiz torpaqlar Rusların vasitəsi ilə, əvvəldə də Rusların vasitəsi ilə Azərbaycanın o torpaqları alınmışdır, işğal olunmuşdur. Yenə də onların vasitəsi ilə və yaradılan yeni, o, bütün o standartlara uyğun olan erməni ordusu və Rus ordusu tərəfindən həmin torpaqlar yenidən bizim əlimizdən alınacaq, alınmayacaq. Biz bilmirik ki, bizim minlərlə şəhidlərimiz olacaq ya olmayacaq. Biz bunları, mən ehtimal verirəm ki, bu şəhidlər olacaq və təbii ki, Azərbaycan tərəfi müharibə başlamayacaq. Erməni tərəfi müharibə başlayacaq və Rusların köməyi ilə biz çox böyük bir məğlubiyyətə uğramaq. Yəni siz düşünürsünüz ki, müharibə təhlükəsi var mı? Yəni Qarabağ var, mən hesab edirəm ki, var. Düzdür, İlham Əliyev deyir ki, bu məsələ bitdi. Yəni bunun arxasında nə dayanır? Yəni Xan kəndində və onun ətrafında tövbədə köhnə Dağlıq Qarabağ Muxtar vilayəti adlanan ərazidə ermənilərin müstəqil hakimiyyəti qalır və qala-qala İlham Əliyev deyir ki, bu məsələ bitdi. Yəni o deməkdir ki, biz bunları verdik onlara. Və bir çox müsahibələrində də biz onların şəhərləri, filanı ifadələrini işlədib. Güya ki, bu Azərbaycan şəhəri deyil, Azərbaycan ərazisi deyil. Biz onların şəhərləri dedikdə nəyi nəzərdə tutur ki? Məncə Ermənistanı vurmaq anlamında demir. Yox, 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 qətiyyən. Özü açıq şəkildə, açıq tekstlə danışır. Deyir ki, biz dada Xan kəndinə girirdik, girə bilərdik, amma biz onları vurmadıq, eləmədik. Biz onların yaşayış ərazilərinə, şəhərlərinə müdaxilə eləmədik, onları bombardıman eləmədik. Elə bil ki, bu haradasa doğrudan da başqa müstəqil bir ölkənin ərazisi kimi nəzərdə tutulub və hesab eləyirəm ki, bitdi, İlham Əliyevin bu məsələ bitdi ifadəsinin arxasında o durur ki,
artıq deməli Dağlıq Qarabağ müstəqil bir subyekt kimi Azərbaycan tərəfindən tanınırmı? Ya nədir buna oxşar bir şeydir? Əlsat Bey, burada bir məsələ var. Mən istəyərdim həmin kontekstdə buna da işarə edəyəsiz zəhmət olmasa. Bizim indi Şuşa şəhəri nəzarətimizdədir. Amma Şuşaya Rus postundan, ermənilərin yaşadığı kəndlərdən keçərək gedirik. Mən bunu istəyərdim ki, elə cavabınızda buna da işarə edəyəsiz. Məsələ bundadır ki, Şuşanın təhlükəsizliyi nə dərəcədə davamlı ola bilər? Bax, gələcək üçün. Madam ki, oradakı kəndlərdə hələ də ermənilər və hətta silahlı ermənilər qalıb, söhbət mülki şəxslərdən getmir. Bax, belə bir şəraitdə bu davamlı sülh ola biləcəkmi həmin məntəqədə? Bunu da istəyərdim siz cavabınızda dəyərləndirəsiz və izləyicilərin nəzərinə çatdırıram ki, verilişimizin qonağı Azərbaycan Demokratiya və Rifah Hərəkatının deməli, Qarabağ Komissiyasının sədri, eyni zamanda Qarabağ Komitəsinin dönəm sədri, hüquq müdafiəçisi Əlövsət Sadıqlıdır. Əlövsət bəy çox maraqlı bir məsələyə işarə elədi ki, bizim konstitusiyamızın 11-ci maddəsində ərazimiz toxunulmazdır və o heç kəsə verilə bilməz. Biz də konstitusiyon normamıza, yəni ölkənin ən əsas qanunu saydı, ona uyğun olaraq söhbətimizi davam etdiririk ki, bu gerçəkdən də bu şəkildə rusların ora gəlməsi bizim ərazi toxunulmazlığımızı hədəf alırmı? Bax, bir hüquqşünas fikrini Əlövsət bəydən bu barədə eşidirik. Buyurun, Əlövsət bəy. Birinci növbədə yenə bu məsələyə indi gələrəm, İfət bəy. Amma nə etmək lazımdır? Heç olmasa nə etmək lazımdır? Məsələni elə o balaca vaxtlara. Bir adicə bir şey. Mən o məsələyə toxundum. Sadəcə olaraq ən azı 5 kilometr ərazimizdə sərhədlər Azərbaycan ordusu tərəfindən, Azərbaycanın silahlı qüvvələri tərəfindən, sərhəd qoşunları tərəfindən qorunur. 5 kilometr ərazi. Və Azərbaycan, amma Azərbaycan Respublikasının qanunu ilə də və demək olar ki, o anlaşma ki, 10 noyabr anlaşması vardı, o anlaşmada da bu barədə hər hansı bir mövqe əksini tapmır. Bu əraziyə Azərbaycan Respublikasının ərazisi deyirsə, mütləq Azərbaycan Respublikasının sərhəd qoşunları nəzarət eləmək. Və deməli, Laçınla Gorus arasındakı həmin sərhəd ərazisində sərhəd keçid məndəqəsi yaradılmalıdır. Və gələn, gedən bütün nə varsa hamısına Azərbaycan tərəfi nəzarət eləməlidir. Azərbaycan bunu eləmir. Əgər bunu eləsə, əgər eləmir. Ümumiyyətlə, bu istiqamətdə hər hansı bir təşəbbüs göstərir. Və bizim bəlamız deyək ki, erməni deyil. İnanırsınızsa da nə də rus deyil. Rusun ora gəlməsi düzdür. Problem deyil. Çox ciddi problemdir. Amma məsələ buradadır ki, hazırda problem Azərbaycan hökumətinin yenə də çox lənk hərəkət etməsidir və yaxud da ki, hərəkətsizliyidir. Bilirik ki, bütün qan vericilikdə hərəkət də, ziyan verən bütün hərəkət də, hərəkətsizlikdə cinayət hesab olunur. Və Azərbaycan hökuməti bu hərəkətsizliyi eləyir. Ona görə də, deməli, erməni ordusunun orada güclənməsi, Dağlıq Qarabağ arasında güclənməsinin ilk imkanı yaradan, şərait yaradan hal həmin əraziyə, 5 kilometri əraziyə Azərbaycan ordusunun nəzarət etməməsidir. Azərbaycan sərhəd qoşunlarının nəzarət etməsidir, etməməsidir. Bunu həyata keçirmək lazımdır. Bizim o suverenliyimiz həmin ərazidə də ki, bilmirəm, 38 kilometrdir, 40 kilometrdir, Laçına qədər olan məsafə həmin sərhəd ərazisindən həmin ərazi. Deməli, orada və düz Xankəndinə qədər olan ərazi daha böyük bir ərazinə əhatə edib. Eyni 5 kilometr, uzunluğu təxminən 80 kilometrə yaxın bir ərazidir. O ərazidə ən azından Azərbaycan Respublikasının silahlı qüvvələrinin bir yerdə ruslar nəzarət edə bilməzdimi? Niyə bunlar nəzərdən qaçırılır? Bu Azərbaycanın ərazisidirsə, heç olmasa Azərbaycan az da olsa, yəni ruslarla bir yerdə Azərbaycan ordusu orada nəzarət funksiyasını həyata keçirməlidir. O anlaşmada da nəzərdə tutulmur. Və üzr istəyirəm, İlham Əliyev də bunu bilə-bilə bu anlaşmaya imza eləyib. Azərbaycan xalqı ilə məsləhətləşmədən, bunun rəyini öyrənmədən buna imza eləyib. Və o Rus ordusunun da, deyək ki, o erməni ordusunun yaranmasının da əsas səbəbi, bünövrəsi həmin ərazinin açıq qalmasıdır, sərhədlərin açıq qalmasıdır. Və o bağlanarsa, o qan damarı, demək olar ki, ermənilərin güclənməsi üçün əsas o şah damar hesab olunan, həmin o 5 kilometrli ərazi bağlanarsa və ora nəzarət
təmin olunarsa, bizim haradasa gələcəkdə o şəhidləri verməyə hesab edilən ki, haradasa məcburiyyətində qalmayacaq. Amma indi bunu bilə-bilə, Azərbaycan hökuməti bunu eləmir. Bütün bunları eləmək lazımdır, sərhədləri bağlamaq lazımdır, o nəzarət funksiyasını həyata keçirmək lazımdır. Bu olmayandan sonra bizi çox təhşətli hadisələr gözləyir. Azərbaycan çox təhşətli hadisələr gözləyir. Biz bilmirik ki, haradasa Füzulini və yaxud da ki, Hadrutu və yaxud da ki, Qubadlını, Səngilanı, Cəbrayılı, Ağdamı gələcəkdə əlimizdə saxlaya biləcəyik mi? Baxmayaraq ki, Şanın özünü, Şuşa bu dəqiqə mühazirə vəziyyətində. O qədər də etibarlı deyil. Ora gedəndə, əgər Azərbaycan Respublikasının prezidenti Şuşaya gedəndə Rusların yardımı ilə gedirsə, özü Respublikanın prezidenti kimi açıq şəkildə istədiyi kimi gedə bilmirsə, bu Şuşanın orada olan o hərbiçiləri də ümumiyyətlə indi tələblər var, ictimai bir tələblər artıq, sosial tələb kimi artıq meydana çıxıb ki, Şuşalılar evləri yerində, işləri yerində, hər şey qaydasında niyə ora köçürülür? Məsələn, burada ki, Şuşanın özündəki vəziyyət indi etibarlıdır mı? Hesab edirəm ki, etibarlı deyil. İnsanlar ora təhlükəsizliyində karantalandan sonra köçürülməlidir. Hamı getməlidir. Hamı getməlidir. Mən də bir məcburi köçkün kimi hazırda bu dəqiqə. Əgər məni köçürsələr, mən getməyə hazıram. Amma məsələ burada ki, təhlükəsizlik məsələsi həll olunmalıdır. Mən bilmirəm ki, axı orada mənim başıma nə işlər gələcək, mənim övladlarımın başına nə işlər gələcək. Ona görə də Azərbaycan hökuməti bu tədbirləri görməlidir. Təəssüf ki, Azərbaycan hökuməti bu tədbirləri görür. Hesab edin ki, bu 9-cu maddəsi, həmin o dəyanatın 9-cu maddəsində göstərilir ki, regionda bütün kommunikasiya xətləri heç bir şərt qoyulmadan açılmalıdır. Regionda, yəni həmin regionda, Qarabağ regionunda bütün kommunikasiya xətləri açılmalı. Bunlar onun üstündə dayanırlar ki, deyək ki, ancaq Laçın koridoru, yəni bu maddiyə uyğun olaraq, Laçın koridorundan ermənilər üçün koridor açılıbdır və onlar o fəaliyyətdir. Həm də ki, bizim nəzarətimiz altında yox, Rusların nəzarəti altında, birbaşa da ermənilərin nəzarəti altında. Bu, o deməkdir bu, Ermənistanın nəzarəti altındadır, Dağlıq Qarabağ ermənilərinin nəzarəti altında, budur. Amma Kəlbəcərə biz gedə bilmirik. Kəlbəcərə bir milyardlarla pul xərcləyib, deyək ki, Murovdağdan Toğana yolu ilə biz tünellər açmalıyıq, neynəməliyik və ümumiyyətlə qış aylarında o yolun işləməsi mümkün deyil. Daim o təhlükədir. Orada gedənlərdən neçə dənə qəzalarda baş verir, mümkün deyil. Oraya gedib gəlməsi, o qarda, planda, şaqlada. Gedib gəlməsi mümkün deyil. Nəyə görə biz Kəlbəcərə gedib gəlməliyik? Nəyə görə biz Ağdamdan Şuşaya gedib gəlməliyik? Azərbaycan hökuməti niyə bununla məşğul olmur? Azərbaycan Respublikasının birinci şəxsi prezident birbaşa dolayı yollarla Füzuli və o deyək ki, gedib o daş altından, planından düşməklə qalxıb ki. Nəyə görə belə olmalıdır? Əlusət bəy, maraqlıdır ki, elə mən siz danışdıqca 10 noyabr sazişləyə bir də baxdım və bir də prezidentin saytında göz gəzdirdim. Maraqlıdır. Mən 10 noyabr günü gecə yarısı, 9-undan 10-una keçən gecə prezidentin dilindən o Qazaxın kəndlərini eşitmişdim. Hətta prezidentin saytından belə o mətni dəyişiblər, götürüblər. Nəysə, bugünkü verilişimizin əsas mövzusu saziş deyil, amma Qarabağ ətrafında baş verir. Ötən həftə baş verən məsələlərin müzakirəsidir. Ona da bir gün qayıdacaq təbii ki, niyə o sazişin bəndləri dəyişdirildi. Aşağı-yuxarı elə həmin kontekstdə dəyərləndirə bilərik ki, Rusiyanın təzyiqləri dayanmır, bitmir. Ortada ya dövlət milli maraqları var, ya da hakimiyyət maraqları var. Bu, bunlardan hansındansa birini seçməlisən. Məsələn, ötən həftə bizi üzən olaylardan biri də Rusiya Başnazirinin mavini Averçukun Bakıya və Yerevana səfərləri və həmin səfərlərdə Bakıda onu Prezident Əliyev, Yerevanda isə Başnazirin mavini Qırqaryan qəbul edib. Paşinyan isə deyib ki, onu qəbul etmək mənim rangımda deyil. Başqa bir olayı mən istəyirəm, yenə deyəm. Məsələn, 2-3 gün əvvəl Gürcistanda Vladimir Pozner, yəni Abxaziyanı Gürcistanın ərazisi deyil deyə Kaliforniyada çıxışı zamanı, deməli, öz verilişində çıxışı zamanı, deməli, ona bizim izləyicimiz də yadımdadır ki, bizim soydaşımız Arzu Səid, onu çox çıxılmaz vəziyyətə salmışdı. Mən yaxşı hatırlayıram, o yadıma düşdü Kaliforniyada. Deməli, Pozneri gürcülər qovdular. Hətta Poznerin qaldığı oteldə də onların qalması ilə bağlı cərimə elədilər ki,
Sənin nə ixtiyarın var? Gəlib Gürcistanda Gürcistanın ərazi bütövlüyünü hədəfə alırsan və gəlirsən Gürcistan ərazisində də bu şəkildə rahat gəzə bilərsən. Bu Gürcülərin mövqeyi, o ermənilərin mövqeyi, bizimsə mövqeyimiz geri şeydən çox təslimçi görünür. Mən istəyərdim olaylara bir də Cənubi Qafqazda bu niyə ermənilər, niyə Gürcülər o şəkildə davranır? Biz isə bu şəkildə Rusların qarşısında mövqe sərgiləyə bilmirik. Mən bir də sualı korrekt edeyim ki, biz 2008-ci ildə Gürcistanda bir Saakashvili'nin Rusiyanın qarşısında dirəndiyinin şahidi olduq. Halbuki Saakashvili'nin arxasında heç Türkiyə kimi bizim qardaş ölkəmiz kimi müttəfiqi və qardaş ölkə də yox idi. Bax, hazır şəraitdə bir də bu aspektdən baxaq məsələyə. Mən hesab edirəm ki, qoyduğunuz sual bir tərəfdən yanaşanda elə bitirib sualdı. Cavabı aydındır. Və sizin o açıqlamanız sualı səsləndirərkən onun içərisində də artıq bunun cavabı var. Sadəcə olaraq bizdə Azərbaycan xalqı Azərbaycan hakimiyyətinin hakimiyyətində olanların hakimiyyət marağına qurbandır. Bizdə hər şey hakimiyyət marağı üzərində qurulur. Yəni Rusiya münasibətdə, Dağlı Qarabağda münasibətdə, Ermənistan münasibətdə, bütün münasibətlərdə, yəni xarici münasibətlərdə. Ancaq Azərbaycanda hakimiyyət maraqlarına qurban verilir. Amma məsələ buradadır ki, lap Sovetin vaxtında da, Sovet hakimiyyəti olan vaxtında, Ermənistan həmişə erməninin milli maraqlarının hakimiyyəti baxmayaraq birbaşa Moskvaya tabi edilər. Ermənilərin milli maraqlarını müdafiə ediblər. Gürcülər Gürcistanın milli maraqlarını cəmiyyətsə bu həmənədə Azərbaycanda davam edir. Azərbaycan olub, prioritet olub, demək ki, Əbülfəz Elçibəy dövrünün çıxmaq şərti ilə həmişə prioritet hakimiyyət maraqları olub. Kəsib, mən sizin bir xatırınızə bir şey çatdırım. Saakashvili'nin sabit prezidenti Gürcistan'ın Saakashvili'nin bir açıklaması olmuş. O bildirmişdi ki, deməli, Rusiya tərəfi Abxaziya-Osetiya məsələsində hansı şərtləri qoydu? Əsas o şərtləri qoydu ki, Abxaziya-Osetiya Gürcistanın tərkibində olmaya bilər və biz bunu həm də ki, şərait yarada bilərik, o Gürcistanın tərkibində olsun. Amma şərtləri vardı. Şərtlər oydu ki, belki Gürcistanda bütün Saakashvili'nin özünün dediklərini deyil. Gürcistanda bütün güc strukturlarının təyinatını Rusiya təyin edəcək, müəyyən edəcək. Hətta orada belə sual verilir ki, Saakashvili'ye sual verilir ki, yəni Rusiyanı razılaşdırmaqla deyil, yox. Sadəcə olaraq Rusiya təyin edəcək şəkilində məsələ qoyulur. İndi Azərbaycanda o məsələdir, ümumiyyətlə Azərbaycanın, bilmirəm, bəlkə bütün güc strukturları, hərbi strukturlar, hərbiləşdirilmiş bütün strukturlar. Doğrudan da o şəkildə idarə olunurmu, təyinatda da bəlkə Rusiya tərəfindən müəyyən olunurmu, onları mı qoyurlar, bilmirəm onu. Amma məsələ burada ki, bu barədə fikirləşməyə, o Saakashvili açıqlaması bu barədə fikirləşməyə əsas verir. Mən hesab edirəm ki, Azərbaycanda hər şeyi İlham Əliyev və onun ətrafında olanlar birbaşa İlham Əliyev, əsasən İlham Əliyev, öz hakimiyyət maraqlarına qurbandır. Azərbaycanın suverenliyini də, müstəqilliyini də, konstitusiyasını da, konstitusiyanın tələblərini də tövbəkdə öz hakimiyyət maraqlarına qurban verir və ona görə də bizdə fərq oradadır. Biri onlar işləyirlər, deyək ki, Ermənistanda siz fikir verdinizmi? Təşkil elədilər, deyək ki, bir vaxtları onların maraqlarına uyğun olmayanı müqavilənin imzalanması istiqamətində hər hansı bir addım görmək kimi Ermənistan parlamentində güllələmə, deməli, nə qədər Bəli, xatırlayıram, 98-ci baş verdi və bütövlükdə erməniliyin mövqeyi, onların o yuxarı strukturda oturan, hakimiyyətdə oturanların da mövqeyiydi ki, yəni buna yol vermək olmaz. O da həmişə milli maraqlar üstünə olurdu, dövlət maraqları üstünə olurdu. Gürcistanda elə, bütün hər bir dövlətdə elə, amma təəssüf ki, Azərbaycanda belə deyil. Azərbaycanda ənənə, Sovet vaxtından, Heydər Əliyevin dövründən ağzı verir.
bu ənənə davam edir və indi də davam edir. İndi də həmin ənənəni İlhan Əliyev davam edir. Hakimiyyət hər şeydən bunlar üçün üstündür. Ona görə biz nə ruslara qarşı müqavimət göstərə bilirik, nə də ki, haradasa icazəsiz ermənilərə qarşı. Ermənilərə qarşı hər hansı bir müqavimət göstərirsən, mütləq icazə edir. Yəni, Putinin göstərir razılığı ilə və ki, müharibə başlanır, Putinin tələbi ilə müharibədir ki, və erməni məsələsi həll olunmamış. Bu bitə göstərir ki, Azərbaycan hakimiyyəti birbaşa Rusiyadan girməyən alış şəkildə asılıdır və ona görə də ona qarşı heç bir dirəniş göstərə bilmir. Dirəniş göstərməsi də mümkün deyil, mən ona inanmıram. Olmayacaq. Nə qədər ki, hakimiyyətdə İlham Əliyev bu qruplaşmasının hakimiyyətdə mövcudluğu var, mən hesab edirəm ki, bu dirəniş olmayacaq, Azərbaycanın maraqlarına uyğun şəkildə fəaliyyət olmayacaq. Əlövsət Bey, belə bir ki, buyurun fikrinizi tamamlayın, mən sual verəcəm sizə, əgər fikriniz tamamlandısa. Ümumiyyətlə, belə bir şəraitdə Azərbaycanın bir nömrəli problemi, inanın ki, mən əvvəllər də demişəm, hələ ümumiyyətlə o vətən müharibəsi başlamamışdan əvvəl də demişəm, Azərbaycanın bir nömrəli problemi Azərbaycanın hakimiyyət məsələsidir. Mən yaxşı xatırlayıram, Əlövsət Bey, siz vaxtı da dediniz ki, bu hakimiyyət Qarabağı qaytara bilməyəcək. Belə bir ifadəniz ümumiyyətlə var. Ümumiyyətlə qaytarmaq istəməyəcək, qaytara bilməyəcək, təkcə qaytara bilməyəcək. Ümumiyyətlə qaytarmaq fikrində deyil, tamamilə. Bu fikirdə deyil. Çünki fikir özünki deyil. Fikir başqasınınkidir. Fikir Rusiyanın. Rusiyada nə diktə olunursa, Azərbaycan hökuməti onunla fəaliyyət göstərir. Çox təəssüf ki, bizim reallığımız çox acıdır. Bizim təxminən verilişimizin sonuna bir 15 dəqiqəmiz qalıb, amma suallar çoxdur. Bəzən ölkədə baş verən olayları 5-ci kolonla bağlayırlar. 5-ci kolon bu ölkədə imkan vermir idarə etməyə. Bu savaşda qalib gələn millətlə bağlı da mövcud hökumət sanki bahalaşdırma qərarını da elə o 5-ci kolon və yaxud da Rusiyanın diktəsi ilə elədi. Amma söhbət bundan gedir ki, əcəba bu ölkədə benzinin qiymətinin qalxmasına da mı Rusiya təşəbbüs göstərir? Suyun qiymətinin qalxmasına mı təşəbbüs göstərir? Supermarketlərdə qiymətlər günü-gündən od tutub yanır. Bunlara da Rusiya müdaxilə edir. Biraz mənə elə gəlir ki, bu məsələdə manipulyasiyalar var. Siz necə düşünürsünüz? Mən fərqli baxıram, məsələyə fərqli baxıram. Mən hesab edirəm ki, o 5-ci kolonlar kolon ki deyirlər. Əslində orada o ifadədə bir həqiqət var. 5-ci kolon Azərbaycanın o problemlər içərisində yaşaması üçün şəraitdir. Amma əvvəl 5-ci kolon kimdir axı? 5-ci kolonun başında duranlar kimlərdir axı? 5-ci kolonun dəhək vəzifələrdədirsə, hər hansı bir nazir postundadırlar, hər hansı bir yüksək ranklı insanlardırsa, bu insanları vəzifəyə kim təyin edir? Və yaxud da ki, Rusiyanın orden medallarını alanlar kimdir? Təsəvvür edin ki, belki Azərbaycanda birinci vitse-prezident xanım Mehriban Əliyeva, əgər deyirsə ki, hələ bu vətən müharibəsi başlamışdan qabaq, deyirsə ki, biz bu Azərbaycanda, Azərbaycan gəncliyində bu ermənilərə nifrət edən bir zümrə yetişir, bir gənclik yetişir, biz buna yol verə bilmərik. Biz vaxtilə ermənilərlə bir yerdə qonşu olmuşuq, mehriban olmuşuq, dost olmuşuq, yemişik, içmişik, şərab içmişik və biz buna yol verə bilmərik və bunu dərk edəcəyik. Əgər bunu deyirsə və Moskvadan hər hansı təltiflərlə mükafatlandırılırsa və eləcə də İlham Əliyevin hakimiyyət orqanına təyin elədikləri insanların Moskvadan təltiflər alırsa, verilirsə, 5-ci kolon kimdir, onda bunun başında duran kimdir? Mən hesab edirəm ki, əsas indiki hakimiyyətdə olanlardır. Hakimiyyətin içərisində axtarmaq lazımdır. Birinci şəxsdən başlayaq. Oradan başlayaq. Birinci, ikinci, üçüncü, dörd, beş. Ümumiyyətlə, bunlardan başlayaraq axtarmaq lazım ki, 5-ci kolon kim? Azərbaycanın mənafeyinə uyğun olmayan, fəaliyyət göstərən, Azərbaycan deməli, xalqının, rifah halının pisləşməsinə xidmət edən, bu qərarları verənlər kimlərdirsə, 5-ci kolon onlardır. Və bunların başında kim durur? İlham Əliyev. Əlövsət Bey, elə son günlər bəzi siyasi kulvarlarda, əslində elə bəzi kanallarda belə mən şahid oldum ki, bəzi siyasi deməli siyasətçilər bu İran
video olayıyla bağlı da bildirdiler ki, bu məsələnin arxasında Rusiya dayanır. Yəni 5-ci kolonun, Rusiyanın buradakı o 5-ci kolonun ünsürləri eləyə bilərlər bunu ki, ölkədə qarşı durma yaransın. Bununla bağlı fikriniz necədir? Eləyə bilərlər, başqa şeydir, eləyə bilərlər. Bunlar hansı fərziyələr, çox şeylər. Deyərlər ki, Rusiya da eləyir, deyərlər ki, İran eləyir, deyər ki, Fransa eləyir, Avropa dövlətləri eləyir, nə bilim, Azərbaycan hökumətini istəməyən digər qurumlar, təşkilatlar və yaxud da ki, kimlərsə, çoxların demir. Məsələ burada ki, bunlar həqiqətə uyğundur mu? Bunları, bu qiyməti qaldıran kimdir? Benzinin qiymətini qaldıran kimdir? Fransadır, Rusiyadır, qərarı verən kimdir? Rusiyadır, Rusiya deyil artıq. Məsələ burada ki, biz gözümüzlə gördüyümüz şeyi deyirik ki, bu 5-ci kolondur, 5-ci kolonda bir mücərrət bir şey kimi atıblar ortaya, bilinmir ki, deyir ki, bu çox şərəfsiz adamlardır bunlar, kimlərsə hansısa bir qurumlar və yaxud da ki, insanlar, bulanlar, bu 5-ci kolon Azərbaycan xalqının düşmənidir. Məsələ burada ki, bu mücərrət olaraq atılıyor. Əslində, Azərbaycan xalqının rifah halının günü-gündən pisləşməsinə xidmət edən qərarları verənlər kimlərdirsə, o dedikləri 5-ci kolon elə olurlar. Kimdir ki? Cəmiyyət bilir, cəmiyyət bilir, insanlar, hamı bilir, cəmiyyət, hamı bilir. Bu qərarları verənlər kimdir? Tarix şurasını deyək ki, Rusiya idarə edir. Onu o tarix şurasının tərkibini Rusiya müəyyən edir. Kimin sərəncamı ilə bu tərkib müəyyən olunur? Və bunlar ümumiyyətlə bu qiymətlərin artımı məsələsi. Birinci şəxsin, prezidentin razılığı olmadan, istəyi olmadan, onunla razılaşdırmadan kim edə bilər onu? Əgər edə bilirlərsə, onda o prezident orada nə oturub ki, öz funksiyasını yerinə yetirə bilir. Onu təyin edənlərə gəlirlərsə, onda o prezident stolunda niyə oturur ki? Nə haqqı var oturur onu? Yox, əgər bunu bilirsə, deməli onda bütün bu hamısı gedir çıxır ölkənin birinci şəxsinə. Ölkənin birinci şəxsinə. Çünki bunlar hesab edir ki, rifah halı yaxşı olan insanları, cəmiyyəti idarə eləmək belə çətindir. Bunları daim zülm altında saxlamaq lazımdır ki, o zülmdən necə qurtulmaq barədə fikirləşsinlər, gündəlik o 5 manat qazançlarının arxasınca getmək barədə düşünsünlər. Ayrı bir şey düşünə bilməsinlər, insan haqları barədə düşünə bilməsinlər, digər məsələlər barədə düşünə bilməsinlər, ölkə barədə düşünə bilməsinlər, siyasətə qarışmasınlar, gündəlik çörəklərinə məşğul olsunlar. O da birbaşa gedib hamısı yenə İlham Əliyevə bağlı. Burada o 5-ci kolon plan, burada hamısı o mücərrə şəkildə o deyək ki, İlham Əliyev komandasının ortağa atdığı kəşfiyyatının ortağa atdığı fikirlərdir və insanların beynini, cəmiyyətin beynini dolandırma anlamıdır. Sadəcə olaraq başqa istiqamətə yönəltməklə, mücərrət bir işə məsul eləməklə bağlı olan bir şeydir. Bu 5-ci kolon hakimiyyətdə oturanlardır. Başqa da deyək ki, Azərbaycan Respublikasının, mən hesab edirəm ki, İlham Əliyev bütün bu məsələlərin hamısına cavab verir. Aydındır. Yerinə yetirmirsə, onda orada da oturmalıdır. İstifa verib getməyinə yetirir. Əlusət Bey, mən istəyərdim elə bir ilişimizin sonlarına doğru bu ölkədə siyasi məhbus məsələsini sizlə danışaq. Nəyə görə? Çünki uzun illərdir bu sahədə külün qıvran insanlardan biri də sizsiniz. Mən Oktay Gülalıyevə yeri gəlmişkən burada can sağlığı diləyirəm, şəfa diləyirəm. Allah şəfa diləyirəm. Tanrıdan şəfa diləyirik. İndi hal-hazırda ölkədə siyasi məhbus məsələsi, verilişimizin əvvəlində də qeyd etdik. Yəni, biz mövcud hakimiyyətin öz oponentlərinə qarşı ən sərt üsullardan istifadə etməsinin şahidi olmuşuq. Əgər bu son video qalmaqalında da yenə hakimiyyətin rolu təsbit olunarsa, baxmayaraq ki, zərər çəkən bir mənalı şəkildə hakimiyyəti göstərir. Amma hər halda bunun bir istintaqa, bunun bir araşdırmaya ehtiyacı var. Bəzən deyirlər ki, görünən kəndə bələdçi də gərəkmir. Amma edilənlər buna qədər bunu göstərir ki, hakimiyyət öz siyasi oponentlərinə qarşı amansızdır və istənilən yolları seçə bilir. Bax, bugün belə bir şəraitdə bizim ölkəmizdən də siyasi məhbuslar var. Bəziləri azad edilib, bəziləri qalıb, bəzi deyirlər ki, bəzilərinin qalmasında səbəb budur ki, hakimiyyət yenə də müəyyən Avropa qurumları ilə, qərb qurumları ilə o siyasi sövdələşmə predmeti kimi onları saxlayıb. Necə düşünürsünüz, bugün ölkəmizdə nə qədər siyasi məhbus var, onların hələ də məhbəsdə qalmasının əsas səbəbi nədir? Ölkədə, Rüfət bəy, hazırda bizim hesablamalarımıza görə 110-dan çox siyasi məhbus var. Və bu siyasi
deməli, məhkəmə prosesləri hələ də davam edir və bunların sayı artacaq. Mən sizə bir şey, deməli, bunların ümumiyyətlə siyasi motivlərlə həbs olunanlar daha çoxdur. 150, bəlkə də 200-ə yaxın siyasi motivlərlə həbs olunanlar, siyasi məqsədlərlə həbs olunanlar daha çoxdur. Amma məsələ burada ki, siyasi məhbus kimi tanınanlar, mənim dediyim o 110 nəfərdən çox, tanınmışlar, beynəlxalq səviyyədə siyasi məhbus kimi tanınmışlarla nəzərdə. Həddən artıq çox. Proses yenə də davam edir. Məsələn, deyək ki, Yunus Səfərovun Gəncə hadisələrinin 3 iyul Gəncə hadisəsi ilə bağlı. İndi 12 nəfərin məhkəməsi gedir. Bunların ikisi öldürülüb, elə-belə yerində güllələrini öldürülüb. Heç bir əsas olmadan gözü. Öldürülüb, güya ki, zərərsizləşdirilib. 10 nəfərin ətrafında məhkəmə prosesi gedir və yekun hökm çıxır. Bu məhkəmələrdə ara sıra mən də iştirak edirəm. İndi bu 60 məhkəmələrdə səhhətimdən əlaqədar imkan verdiksən o məhkəmələrdə iştirak edirəm. Təsəvvür edin, deməli, həmin qrupda 10 nəfər ki, salamat olan ki, insanlar var, hazırda hər sıraqlar, məhkəmələri gedir. Bunların demək olar ki, o 10 nəfərdən 9-u tamamilə günahsız adamlar. Bunları sadəcə olaraq deyək ki, Yunus Səfərov nə vaxtsa telefon əlaqə saxlayır, onun qonşusudur, kimsə nə vaxtsa salam verir, kimsə haradasa oturub bir yerdə çörək yeyir filan deyir, bir-bir adamlar. Bunların üstlərində ya silah, deməli, silah saxlama maddəsi qoydular, ondan sonra deyək ki, narkotik maddəsi qoydular və müxtəlif bəhanələrlə, qondarma ittihamlarla onları eləyiblər və təxminən 15-20 il arası da hər birinə artıq ittihamçı cəza yazılır. Yunus Səfərov isə, deməli, bunların hamısı artıq siyasi məhbusdur, təxmin yoxdur. Bunlar artıq o 9 nəfərin hamısı siyasi məhbusdur. Orada siyasi məhbus olmaya biləcək bircə Yunus Səfərovdur ki, faktiki hər hansı bir cinayət əməlinə görə, Azərbaycan qanunu görüşündən cinayət hesab olunan əmələ yol verdiyinə görə onu həbs eləmək olar və o siyasi məhbus olmaya bilər. Amma məsələ burada ki, bunu dövlət quruluşunun, konstitusiyon quruluşunun dəyişdirilməsi ilə ittiham eləmək, və öz istiqamətdə Yunus Səfərova ömürlük həbs cəzası istəmək və yaxud da ki, o cəzanı vermək artıq bir başa Yunus Səfərova, yəni ki, adekvat olmayan cəzəyə məruz qoymaqla Yunus Səfərova da siyasi məhbus siyasına salınmasına şərait yaradacaq. Bunlar bunu davam elətdirir. Sadəcə olaraq fikirləşmirlər. Azərbaycanın beynəlxalq imici haqqında fikirləşmirlər. Vicdansız vicdanlarına deyir bunların ki, Azərbaycan haqqında dünya nə fikirləşir? Dünya Azərbaycanda dəyək belə də qanunların işləmədiyi hər hansı bir ölkəyə hansı ölkədən kimlərsə investisiya qoyarmı? Dünya Bankı və digər banklar ümumiyyətlə müəyyən investisiyalar, kreditlər ayırarmı? Ayırmaz. Elədirmi? Məsələ burada ki, bunlar bunu fikirləşmir. Fikirləşmir. Heç kəs qanunun işləmədiyi, qanunun ali olmadığı bir yerə öz yatırımını qoymaz, özü investisiyanı qoymaz və yaxud da ki, kreditləri verməz. Bunlar bunu da fikirləşmirlər. Bütövlükdə Azərbaycanın maraqları Azərbaycandakı indiki hakimiyyətə, İlham Əliyev rejiminə, Əliyevlər rejiminə deyək ki, hər hansı bir məsələdə fikirləşmək ehtimalını tamamilə istisna edir. Bunlar fikirləşmirlər. Azərbaycan maraqlarını fikirləşmirlər. Ona görə də indi də bu siyasi məhbuslar məsələsi tərtərdə bir qədər bu cəmaat illərdir ki, artıq küçələrdədir, prezident aparatının qarşısındadır. O siyasi məhbusların deyək ki, bu tərtər hadisələrində günahsız vətənə xəyanətlə ittiham olunub, həbsə atılmış insanların valideynləri, yaxınları, qohumları. Əslində mən onu sizdən soruşacaq idim. Özünüz keçid aldınız. Yunus Səfərov Gəncədə millətə qan otduran bir icra başçısına qarşı silah işlədi. Suiqəst edib, amma Tərtərdə ona ən ağır cəzanı tətbiq elədilər də ölkədə. Amma Tərtərdə bu qədər insana işkəncə verənlərə qarşı çox yüngül cəzaların biz şahid olmuşuq. Bu qədər diskriminasiya olarmı? Mən istəyərdim hələ Tərtər hadisələri müstəvisində buna da işarə edəsiniz, lütfən, bir hüquq müdafiəsi kimi. Müfət bəy, siz təsəvvür edin, deməli, burada ən azı bizim bildiyimiz deyilən 11 nəfərdə, amma faktiki olaraq 9 nəfərin siyası var. Faktiki olaraq təsdiq olunmuş. 9 nəfər öldürülür. İşkəncələr altında öldürülür.
Ve bu işkenceler barədə idi ki, həmin işkenceleri gören adamlar var, falan var. Onların təxminən, deməli, təxminən 2000'ə yaxın, ama onların 101 nəfəriyle biz görüşmüşük. Repressiya ve işkenceler əleyhinə komite olarak onların görüşünü təşkil edilmişik ve onlarla görüşmüşük. Onların bizdə yazılı ərizələri de var, başlarına nə gəlir. Biz onlardan soruşanda ki, yaxşı bu yuxarı orqanlara, deyək ki, hərbi prokurorlar, bu barədə sizin, deyək ki, MTN, o vaxt MTN vaxtında və ya da ki, 2007-ci ildə, deyək ki, DQH vaxtında, siz bu orqanlara niyə müraciət edəməsiniz? Təsəvvür edin, Respublikanın hərbi prokuroru Xanlar Vəliyevə müraciət edənlər var, deyək ki, Xanlar Vəliyevin, deməli, hətta görüşünə düşənlər var. Onun mavini Şəfaət İmranovun görüşünə düşənlər var. Deyib, bizə bu işkəncələr verilib falan, bu barədə məlumatlar veriblər. Verənlərin, işkəncəni verənlərin kimlər olduğu barədə məlumatlar ötürülür. Bilirsiniz, orada bir cümlə, onların birinə deyiblər ki, kişini döyərlər və kişiyə işkəncə verərlər. Kişi də özünü deyir. Təsəvvür edin, dövlətin ali orqanında yuxarı başda oturan insanların onun tabiliyində olan, onun hüquqlarını qorumalı olan, birbaşa vəzifəsi olan onun hüquqlarını qorumaq, onun vəzifəsi olan insanlar, ki, o yuxarı insanların ifadəsini siz fikir verin. Bu dəqiqə 25 nəfər həbs, 25 nəfər həbsdədir. Sadəcə onları işkəncələr altında ya göstəriblər ki, bu ölənlər kimi öləsiniz, ya da boynunuzu alasınız. Ki, siz xəyanət edəmsiniz, siz erməniyə işləmsiniz. Və onların 25 nəfəri 12 ildən 20 ilə qədər həbs cəzası alıblar onlar və orada həbsxanada çürüməkdədir. Deməli, o elə işkəncələr veriblər ki, həmin işkəncələri inanırsınız, Ermənistanda əsir olan Azərbaycanlara o işkəncələr verilmir. Belə dəhşətli işkəncələr veriblər. Siz təsəvvür edin. Bunların, o danışdırdığımız adamların böyük əksəriyyəti deyir ki, özür istəyirəm ifadəmə, bütün izləyicilərdən də özür istəyirəm, amma mümkün deyil. Ki, onların xeyli hissəsi, yaradan çoxu, o fikri ifadə edirlər ki, bizi axtalayıblar. Nəsil törətmək qabiliyyətindən məhrum ediblər insanları. Soyqırımdır da belə çıxır. Soyqırımdır, soyqırımdır. Və ki, bunun hərəsinin 2, 3, 5 uşağı olacaqsə, həmin uşaqların dünyaya gəlməsinə imkan verməyiblərsə bunlar. Bəri başdan bunu bu şəkildə, bu məsələni bu şəkildə insanlara qarşı bu qəddarlıq eləyiblər. O nəsilin artmasına şərait yaratmayıblar, mane olublar. Nə fərqi var ki, deyək ki, 5000 nəfər insanı öldürdün və yaxud da ki, 5000 nəfər insanın həyatına, dünyaya gəlməsinə mane olur. Bunlar mahiyyət etibarilə hesab edirəm ki, bu hüquqi baxımdan da araşdırsaq, qiymət versək, bu belədir, bu belədir, bunlar eyni şeydir. Faktorlar Azərbaycanda ölüm hökmü olmadığı halda bu insanları işkəncə verərək, suda boğaraq, xlorlu suda boğaraq, deməli, müxtəlif o altında, təki müdahalət zərbləri altında, xlorlu suda boğaraq, elektrik cəyanın 9-dan qorun məhkəmələrdə bunun hamısını təsdiq edir. 9 nəfər öldürülür, amma Azərbaycanda ölüm hökmü yox. Hesabı eləyin, bu adamları aşağı səviyyədə olan, əsgər səviyyəsində adamlar gəlir, polkovnik leytenantı mühakimə eləyiblər, özləri necə mühakimə eləyiblər. Yəni, öldürüblər. Döyə-döyə, işkəncə verə-verə. Onun deməli, deyək ki, arxadan ona armatur, üzr istəyirəm, yeritməklə, ondan sonra su turbaları yeritməklə, onları məhv eləyiblər, öldürüblər. Ha, bunlara veriblər nə? 3 il, 5 il və onları da azad eləyiblər. Bunların da demək olar ki, əksəriyyəti. Bildiyimə görə artıq onlardan həbsdə qalan yoxdur. Əgər səhv eləmələrsə. Bunlardan həbsdə qalan yoxdur. Dəhşətdir. Mən Əlövsət bəy düşünürəm ki, bax biz demək olar ki, həftə ərzində hər gün canlı... Buyurun, buyurun. Bu işkəncəyə məruz qalmış, öldürülmüş, həbsə atılmış insanların valideynləri, həm də ki, özlərinin bizdə ərizələr var. Yüzlərlə bizdə ərizə var. O ərizələrdə göstərir. Ki, bunların adı göstərilir ki, bu işkəncələrin başında kimlər durur.
Sizcə kimlər durub? Mən Əras Umarov özlərini deyirəm. Mən onların yanında olmamışam. Məsələn orada gözlərini söylədiklərinə görə korpus komandiri Hikmət Həsənov durub, Şəfaət İmranov durub. Ondan sonra yəni bu tipli bu rankda olan insanlar durub, bunların gözünün qabağında olub. Hətta o ölüm səhnələrində Hikmət Həsənovun adını çəkirlər ki, çox təəssüf. Çox təəssüf. Ki bu bunun gözünün qabağında olub, bu ölüm səhnələri, bu işgəncələr bunun gözünün qabağında olub. Bu həmin işgəncələr vaxtı birbaşa orada olub. Bunların adını çəkirlər. Məsələ burdadır ki, Azərbaycan hökuməti hələ bunları cəzalandırmaq haqqında düşünmür, fikirləşmir. Niyə? Bu müəmma olaraq qalır. Şübhələr yaranır ki, yəni deyək ki, Azərbaycan hakimiyyəti ilə mi əlaqədardır bu məsələ? Artıq oradan razılıq mı alınmışdı insanların öldürülməsinə, bu işgəncələrin verilməsinə? Məqsəd nə idi? Azərbaycan ordusunun sındırılması mı? Əlusət bəy, çox təşəkkür edirəm sizə. Biz bayaqlar onu demək istəyirdim ki, biz hər verilişimizdə demək olar ki, bu Tərtər məsələsinə işarə edirik. Niyə işarə edirik? Azərbaycanın çağdaş tarixinin qara ləkəsidir. Bu qara ləkə yuyulmalıdır. Bu Azərbaycan 9 və 11, o gün Ərəstun bəy hətta 14 nəfəri belə dedi. Çünki siyahlarda müəyyən qüsurlar ola bilər. Bax, elə 9 nəfər olsun, elə 2 nəfər olsun, bu təkcə ayrı-ayrı fərdlərin həyatdan götürülməsi deyil. Bu onlarla insana işgəncə verilməsi deyil. Bu həm də Azərbaycan ordusunu çökdürmək 2016-cı ildə düşmənə qarşı savaşan ordumuza üzərinə getmədilər. Yeri gəlmişkən bugün artıq 5 ildir ki, biz aprel şəhidlərinin xatirəsini yad edirik. Onların bir daha ruhları şad olsun. Məhz o aprel döyüşlərində bizim ordu qüvvələrimizin düşmənə qarşı getməsi, ondan sonra Kremlindən gələn sifariş əsasında Lavrovun və o dönem Medvedevin Bakıya gəlməsi, Azərbaycan hakimiyyətindən bir mənalı bunun tələb etməsinin müqabilində ki, ordu hissələrimiz dayandı. Amma onları cəzalandırmaqdır. Yəni Azərbaycan xalqını, millətini, dövlətini cəzalandırmaqdır bu. Ona görə biz media olaraq, sizlər ölkənin tanınmış simaları olaraq şübhəsiz ki, bu məsələdə məncə susmamalıyıq. Qoy tarix öz hökmünü versin, millət öz hökmünü versin. Məncə Tərtər məsələsinin üzərində hər verilişdə dayanmağın faydası var. Biz verilişimizin sonuna gəlib çatdıq, hörmətli Əlusət bəy. Sonda yenə bir neçə kəlmə siz buyura bilərsiniz. Bu qətlə yetirilənləri geri qaytarmaq mümkün deyil, təbii. Əlbəttə. O işgəncələri yenidən elə eləmək mümkün deyil ki, bu işgəncələr olmamış hesab olunsa, bu mümkün deyil. Amma məsələ burdadır ki, bunlar cəzalandırılmalı. Azərbaycan hökumətinin başında duran, dövlətinin başında duran, dövləti təmsil edən İlham Əliyev bu məsələni birbaşa nəzarətə götürməlidir və o insansız cəzalandırılmalı. O dediyiniz ki, müxtəlif rəqəmlər var, 9 nəfər, 14 nəfər, 11 nəfər. Bunlar, mən o 9 nəfəri ona görə deyirəm ki, məhkəmə sənədlərində bu 9 nəfər təsdiq olur. Bəli, bəli. Mən onları necə qədərdim? Yoxsa ümumiyyətlə o sayın artım olması barəsində fikirlər var, mövqelər var, ondan sonra məlumatlar var. Bu məlumatlar var, amma sadəcə olaraq artıq bu 9 nəfərin öldürülməsi barədə məhkəmə sənədlərində artıq qeydlər var, məlumatlar var. Ona görə də mən onu nəzərdə tuturam. Birbaşa İlham Əliyev məsələni nəzarətə götürməlidir. Və həmin adamlar, bu işin başında duran adamlar, məsələ ümumiyyətlə araşdırılmalıdır. Bu adamlar məsuliyyətə mütləq cəlb olunmalıdır. Özdə ki, haradasa da bu insanları öldürənlərə ki, 3 il, 5 il, 2 iş verirlər, o şəkildə yox. Bunlar ömürlük həbsə məruz qalmalıdırlar, həbsə məhkum olunmalıdırlar. Baxmayaraq ki, bu ölkənin hansısa strukturunda hərbi prokurorudur, onun madinidir, korps komandiridir, yakindir. Siz təsəvvür edin, diabrçılığa fikir verin, məhkəmə sənədlərində göstərilmiş şey deyilsə. Elə bir şey ki, amma bu məsələ burdadır ki, bu göstərilir, məhkəmə sənədlərində göstərilir, bilinir. Amma tədbir görür. Nədir bu? Məsələn, deyir ki, erməni kəşfiyyatçısı gəlibdir Dərdə korpusun binasında, ərazisində gəlib-gedib, orada korpusda olubdur, korpusa giribdir kimlərinsə vasitəsilə. Korpusa giribdir və həmin korpusda müəyyən o seksual fəaliyyətlə məşğul olub və arasında toya aparıblar. Bu korpusun komandiri niyə vəzifədədir?
Niyə vəzifə edir? Niyə cəzalandırılır? Niyə araşdırılmıyor bu məsələlər? Bu kimi məsələlər? Məsələn, orada Emil Əliyev var. Yəni ki, sizin də tanıdığınız Nasir Əliyevin oğlu, böyük müdafiəçisi Nasir Əliyev. Onun da oğlu həbsdədir. 12 il ona iş veriblər. Məsələ burada da bunu bir epizod deyim onun haqqında. Bəlkə də vaxtımız qurtarır. Buyurun, vaxt qurtarır, buyurun. Söz şəklində deyim. Bunu günahlandırmaq ki, yoxsa kimisə aldadıb aparıb ermənilərə təhvil verir. Amma o ki, epizodlara, detallara fikir verəndə deyir ki, o ki, şikayət eləyən adam ki, kimdən ki, o şikayəti alıblar, eləyiblər, şahid çıxırlar. Şahid deyir ki, güya ki, aparılıb təhvil verilən adam deyir ki, mən qabaqda məni salmışdı öz qabağına, özdəki minam idi, mən o ərazini tanımırdım, o əraziyə getməmişdim, bilmirdim. Məni salmışdı qabağa və qabaqda mən gedirdim ermənilərə. Erməniləri da bu minalı yerdən bu nə cür gedə bilir ki? Mümkün deyil. Yəni, deyək ki, bunu kimsə aparırsa, ya əlindən tutar, mina olmayan yeri tanıyana adamsa, olmayan yerə ayağa basa bilər də. Yəni, irəldə gedir. İrəldə bu ərazini tanımayan adam nə tək gedir. Hatta görə, həmin deyək ki, Emil Əliyevin işi parmağını verilməli. Amma məsələ burada Cinayətdə, istintaq orqanlarda, bütövlükdə cinayətkar qismində qələmə eləmək üçün ümumiyyətlə heç bir faktlara, şübhə faktlar orada məhkəmə sənədlərində də göstərilir, ittihamnamədə də göstərilir. Bunlara fikir vermirlər və bunları araşdırmırlar. Araşdırmaq istəmirlər sadəcə olaraq. Azərbaycan ölkəsinin üçün onun ümumiyyətlə ermənilərə qarşı vuruşma qabiliyyəti olmaması fikrini cəmiyyətə sırmaq üçün yerə bir adım hesab edirəm ki, atılıbdır və bu Azərbaycan hökumətinin başında şəxs tərəfindən nəzərə götürülməli və günahkar hamısı cəzalandırılmalı. İnsanlar görməlidir ki, cinayət varsa, yox cinayət var və cəza yoxdur. Cinayət eləməyənlər, etmədikləri cinayətə görə deyək ki, məsuliyyətə cəlb olunurlarsa, o hakimiyyətin haqqı yoxdur, o dövlət var. İlham Əliyev bu məsələ barəsində hardasa ölçü götürməli. Təşəkkürlər olsun Səd bəy. Biraz səsdə problem yarandı. Borcudur bu. Biz canlı yayımın sonuna gəlib çatdıq əziz izləyicilər. Nəzərinizə çatdırıram ki, bugün verilişimizin qonağı Azərbaycan Demokratiya və Rifah Hərəkatının Qarabağ Komissiyasının sədri, Qarabağ Komitəsinin İdarə Heyətinin üzvü, hüquq müdafiəçisi Əlövsət Sadıqlı idi. Əlövsət bəy çox ciddi faktlar səsləndirdi bugünkü verilişimizdə. Düşünürəm ki, bu faktlara cavab vermək də təbii ki, hakimiyyətin, hakimiyyət strukturlarının borcudur, vəzifəsidir. Çünki ortada ordumuza qarşı, millətimizə qarşı, dövlətimizə qarşı çox ciddi cinayətlər törədilib. Xüsusilə o erməninin gəlməsi faktı çox qan donduran olaydı. Nələr baş verib, bunlar da doğru, düzgün, ədalətli istintaqdan və məhkəmədən sonra ortaya çıxacaq. Canlı yayımız isə sona çatır, əziz izləyicilər. Sağ olun, sağlıqla qalın, Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sabah yenə də canlı yayımda sizin olacağıq. Doğru xəbəri, doğru informasiyaları bizdən hər zaman eşidə bilərsiniz. Sağlıqla qalın. Təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun. Təşəkkürlər.